Salam xanımlar, hər vaxtınız xeyir, gününüz uğurlu olsun. Səhər-səhər inci hazırlığa gedirdi. Qalxdım ona, belə pankeklər pişirdim. Qəşək belə combul-combul oldular. Yarım saat içərisində durdum, pişirdim, yedi, getdi. Saat 8-də idi hazırlıq. Tosturanı yasayam deyə, səs çıxmasın deyə hələ ki başlamamışam. Gəldim azadlığa. Evdə boş-boş oturmuşdum. Uşaqlara da lahmacun, siz lahmacun yox, şaurma söz vermişdim. Gidim gəlim onun şeylərini də alım, bir dəfəlik hazırlayım. Həmişə ətdən hazırlayırdım. Bugün toyuqdan hazırlamaq fikrim var. Toyuq sinətini kənara qoydum. Lavaşa baxım dedim burada. Həm də ki, əsas şey üçün gəlmişdim. Burada hədəf kursları var, keçən səfər var, keçən bazar yox, ondan qabaqçı bazar Vaqifə bilet almışdıq test imtihanı üçün. Cavablar çıxmayıb, gəldim ki, onu da bir öyrəndim, görüm nə vaxt çıxır cavablar. Tətildir deyə qapıları bağlıdır. Adam yox idi içərisində. Aldım ərzaqları al marketdən. Oğlum fotostavka istəmişdi, şakamakada yoxdur. Gəldim cicili-miciliyə baxmağa. Soyuqdur, qutqanı deli çəkmişəm ki, təngə nəfəs olurum yeridikcə. Cicili-miciliyə gəldim, düzdür. Burada biraz qarışıq mallar dökmüşdülər. Bir də qızlar köhnə iPhone-lər üçün belə bir manata cürbəcür kabrolar var idi. Keçən səfər bunları göstərəndə ünvanda soruşmuşduz. Azadlıq metrosunun çıxışındadır bu mağaza. İki dənə bir manatlıq mağaza var. Bir cicili-miciliyə, bir də Şakamaka. Qızlar, burada da gəldim düzdü. İmtihası baxıram ki, niyəsə vitrinləri boşdur. Demək olar ki, mallarının yarıdan çoxu yox idi. Bütün vitrinlər boşalmışdı. Olanları da üst-üstə yığıb, belə səliqəyə salmışdılar. Baxın, buralarda həmişə dolu olurdu da. İndi biraz bir kişi qalmışdı, belə deyil. İçərisində mal da az idi, insan da az idi. Əvvəl bura girəndə adam əlindən tərpəmək olmurdu. İndi baxıram ki, bütün səbətləri, bütün dəzgahları hamısı boşalıbdır. Birinci düz gərək elə bildim ki, mağazanı bağlayırlar. Sonra bir xanım soruşdu, dedilər ki, yox, hamısını səliqəyə salmışıq ki, yeni mallar gətirək. Yəqin ki, yeni mallar gələr, amma hələ ki, yeni il üçün mal dedilər, gətirmirik. Xanımlar soruşdu, yeni il üçün mal. Dedi ki, hələ ki, yox, gəlməyib mal. Burada tort üçün şamlardır. Əvvəl qəşək şamlar var idi, indi onlar da qalmayıbdır. Sonra biraz baxdım belə. Əsas dediyim kimi oğlum üçün patistavka axtarırdım. O da həmişə burada olurdu. Bu vitrində boşdur. Soruşdum, deyir ki, təəssüf ki, qurtarıb yoxdur. Uşaqlar üçün daraq zad var idi. Salfetkalar zad var idi belə. Bunların da paçqası yenə 1 manatdır. Nəm salfetka 72 dənəlik 1 manat. Quru salfetka da 10 dənəsi yenə 1 manat idi. Bunlar marketdə çox baha olur. Qızlar, gəldim azadlıqdan. Bir dənə belə xiyar turşusu aldım. Bir dənə balaca mayonez. Mayonez şey dalmışdıq. İçində az qalıb. Ümumi bazarlıqda həm də ki onu mən salata işlətdim, hə, salat elədim deyə. İçərisində biraz qalıb, dedim birdən çatmaz. Bir də belə 10 dənəlik lavaş götürdüm. Bunları da 2-2 üst-üstə qoyub. Yox, 2-2 qoymurdum. Əslində bir dənəsini ortadan bölürdüm. Birini qoyurdum, bir dənəsini yarısını onun baş tərəfinə qoyurdum ki, bükəndə içində cırılmasın. Haradasa 5 dənəyə 2 yarım da əlavə verirdim. Bunları aldım, gəldim. Toyuğun sinə əti açılıbdır. Bunu yuxarı qoyum. Bunu da bastırma edeyim. Şaurma üçün. Yarım saat salsın. Sonra çıxardıb qızardıram. Yeməyimizi pişirərik. Bunları kənara qoyum belə uzun sov uzun sov. Qızardandan sonra doğrayacağım. Hətta bunu ortadan belə bölüm. Qəşək içərisinə sosu girsin. Ləzzətli olsunlar. Sosuna da duz, istiot, iki cür
Sonra sarı kök. Başka? Başka duru yağ. Bunları katadım. Bu da kütöv olsun. Qoyun bir, hansısa yarım saat ya bir saat nə qədər dura bilsə soyuducu da dursun, sonra çıxardıb qızardarıq. Əti çıxartdım, qızartdım. Kartofu uzun sov doğradım, qızartdım. Bir də ki, xiyar turşusu xırda-xırda, daha doğrusu uzun sov doğradım. Bunları da lavaşa da mayonez çəkdim. Mayonezin içərisində də sarımsaq əzib qatmışdım. Bu şəkildə bu büküdüm. Yəni lavaşları bu şəkildə büküdüm. Burada da bir əllə çalışacağam ki, büküm, amma alınmayacaq. İki tərəfli belə qatlayıram qızlar, sonra da yəni normal qaydada bükürəm bu şəkildə. Bir əllə eləmək düzdür, çətindir. İçindəki içliyi ortaya bir yerə yığıb, sonra bu şəkildə qatlayıb bükürəm. Ortasına da nazik bir dənə bu imin ərzaqları qoyduğum yerə lavaş vermişdim orta yerindən. Hamısını belə bükdüm, qoydum. Uşaqlar necə hələ hazırlıqdadır, yoldaşım da gəlməyib deyə gözləyirəm ki, gəlsin, ondan sonra hazırlayım. Bunun içərisində də un gəlibdi, qoymuşdum bir dəfə içərisində. Sonra saxladım ki, yox, qoy gəlsinlər. Sonra hazırlayaram. Tavanı qızdırıb iki tərəfli qızardacağım. Qızardacağım deyəndə, yəni buracağım. Lavaşların rəngi dəyişəndə götürəcəm. İstəsəniz tosterin arasında ya da ki, sobada da iki tərəfli bunu qızarda bilərsiniz. Son görünüşü də belə oldu xanımlar. Ortadan kəstim sizə də göstərmək üçün. Qızardacağım dediyimdə görürsünüz, biraz lavaşların rəngi dəyişəndə götürmüşəm. Səhər yemək yemədiyimə görə dedim, bir dənə lavaş varkən evdə bir dənə özümə börək hazırlayım. Lavaşım da biraz qurudu. Burada da bitki yağıdır. Bir də ki, südü qatışdırım. Həm yağlayar, həm də ki, lavaş qurudu. Lavaşı sulamış olaram. Bundan peynir var. Bir də adi dədə baba peynirdən var. Ortasına belə əlavə qatırıram ki, peynirlər çevirəndə eləyəndə ərisə, eləsə tavaya yapışmasın. Bunu da iki tərəfli qeşik yağlayım. Düzdüdünən almışam, amma ki, ayın 12-sinin lavaşı idi. Yəni, bir gün öncənin lavaşı idi. Xaçapuri sevirsinizsə, bunu da sevəcəksiniz. Yəni, ən azından bir dəfə yoxlamağınızı məsləhət görürəm. Sanki yalancı xaçapuridir. Qəşək dadlı olur. Əsas da səhər yeməklərində mənim kimi siz də yemək yiyə bilmirsinizsə, səhərə yəni, pratik börək olaraq qəşəkdir. Bunun da hamısını özüm yemədim. İki dənəsini oğlum yedi, iki dənəsini də mən yedim. O da çox bəyəndi, ləzzətli çıxmışdı. Hər tezdən qərar vermişəm ki, çıxım pasiyokaya, evdən çıxa bildim. Üstünüzə canınıza sağlıq qızlar, başım elə ağrıyır. Sol tərəfi, bilmirəm niyə. Gözləyirəm ki, keçsin. Dedim, bəlkə yeməyə gedirdim, ondan keçər.
ona göre ağrıyır. Gidim kurtardım, biz üzerinden yarım saat geçti. Açtım biraz Leyli'ye bakırdım. Üzerinden yarım saat geçti, gördüm yıkayı dayanmır, gaz burası yan. Dedim daha geçip durum dedim. Bu saat 4'e mi kalıp yoksa neçədirsin? Geçekte gün çıkıyordu. Dedim daha gedim. Böyle bak, gedişle deyəsən keçəsi deyil. Parkda da bir-iki kurup gəzərəm, belki təmiz hava açsa beynimi, ağrısı keçə başımın. Nə bilim, gedək. Qaz burasıyam, bir-iki şey alasıyam. Yadımdan çıxmasalar. Yavaş yavaş gedək, hava da qəşəkdir. Düzdür, qalın geyinmişəm, yenə Vadalaska həmsəyə kimi. Amma hava da soyuqdur, eyni zamanda da gün çıxıb. Faiz də yavaş yavaş özünü göstərir. Buranın mənzərəsi başqadır da. Bu ağaçlar görəndə hər səfərində ürəyim açılır, iki tərəfli ağaçlardır. Deməli qızlar, belə gedirəm, mən elə bilirəm o Amerikan kinolarında olur. Yanımdan bir dənə qara cip keçdi, uçdu ey cip. Heç dalınla 30 saniyə, 20 saniyə keçmədi bir dənə polis maşını. Mən elə bilirdim o ancaq kinolarda olur. Əməlli başdı qaçdı deyə. Burada dar yoldur, qabaqdan bir maşın gəldi. Polis maşını ilişdi, dayandı. Baxdım ki, tozu da görünmürücü gedibdi. Güzel hava yavaş yavaş qaralır, axşam bazardır, bazar zibillənib, dəzgahlarda da meyvə tərəvəz azalıbdır. Bir qrey avokadomuz yox idi, avokado da gətiriblər Güzel bazara. Burada da təzə bir şey gördüm, əvvəl yox idi, ləzizdə olan tum aparatlarından gətiriblər, isti-isti qovurur, bu tumlar çox gözəl dadıyır, böyük tumlardır. Duzla qovururlar, çox ləzzətli olur. Təbii ki, həmişə görəndə özümü saxlaya bilmirdim, yenə özüm saxlaya bilmədim. Bir manatlıq dedim, alın, bir yoxlayım, sifdə eləyək. Əvvəl yox idi bu aparat burada, yeni gətiribdilər. Qızlar, dönürəm və 2 kuruq parkda gəzdim, pasiyolkanı gəzdim. Lazım olan, lazım olmayan hər şeyi aldım. Amma ki, başımın ağrısı keçmədi. Buradan da piyada qayıdıram yenə. Bizdən pasiyolkaya 15 dəqiqəlik yoldur. Bu maşın mənim qabağımdan gedən maşın oxşuyur. İnci dedi, qaçdı biri. Həmən maşın oxşuyur, arxasında da polisdir. Sən gedib yaxalayıb haradasa, amma aradan bir saada yaxın vaxt keçib, bəlkə də 40 dəqiqə. Nəsə, gedək evimizə, hələ yemək hazırlamamışam, nəzərdə tutmuşam, girəcəyim yeməyi, elə də çətin başa gəlmir, gedək bilənti hazırlayaq onu da. Bilirsiniz də, 2 gün keçir, daha doğrusu gün aşırı video yükləyirəm, bir yüklədiyim gün olur, bir də ki, yükləmədiyim gün, onu mənə 2 gün qalır da arada. Dünən pişirdiyim yeməyi sizinlə paylaşacağım deyə bir dənə ağlıma gəldi ki, bəs mən indi pişirəcəyim yeməyi paylaşmayacağım. Çünki dünən uşaqlara şaurma pişirdim, biraz onu çəkdim. Bugün də nəzərdə tutmuşam ki, kotletlə tərəvəzli bulqur eləyim. Gedim onu hazırlayayım, indi bilmirəm çəkərəm mi, çox yəqin ki çəkmərəm, başım da ağrıyır. Onlar da tez başa gəlir, hərəsi yarım sahada başa gəlir. Əti də çıxardıb qırağa qoymuşam. Ona görə rahat-rahat gedirəm özüm üçün. Elə deməklə. Uy, tökülmüşdü. Bir manatlı semtikadan götürdüm. Çox ləzzətli olur. Paçoka da yox idi. Ləziz mağazalarının qarşısında olurdu bu ancaq. Mən orada görmüşdüm də. İndi
burada gətiriblər. Dadı süpürdü. Yolda gələndə bir şirinləsin dadına baxmış ola bilərəm. Bir dənə xətt keş aldım. Marçipan zat kəsəndə mənə lazım olurdu düz kəsmək üçün. Bir dənə ondan ötürü xətt keş götürdüm. Keçən səfər də baxmışdım, olmamışdı. Daha doğrusu 20 cm yolmuşdu. İnciyə bir dənə zorab götürdüm. Bunu görsə dəl olacaq. Buna baxın siz Allah. Heç gör bunun dəxli var mı? Bura nə pis vurublar. Qoxulu zoraplardandır. Amma ki bunu pis eriblər də. Bunu da dedim qopardıram buradan. Eyb yoxdur. Buna baxıya. Lap keçmişim Mariana zorapları yadıma düşdü. Amma qəşəngdir. Sizin ayağında əlində tərəmə olduğuna görə gen coraplar geyinə bilmir. 1-2-3 dəfə almışam pambıqlardan. O da gətirib mənə verib ki, al özün geyin. Mən bunları geyinə bilmirəm. İndi bu səfər bunu aldım. İnşallah bu ürəyiniz olar. Çünki düzü corab çoxdur. Yəni, özü geyinsə yaxşı olar. Bir dənə künəfə götürdüm. Əvvəl bunun qiyməti 2.50 idi. 5 manata 2 dənə düşürdü. Dəqiq xatırlayıram. İndi eləyiblər 3 manat. Bir dənə dondurma götürdüm bunun üzəri üçün. Bir dənə yağ götürdüm. Əslində mən semiçka yağı işlədirəm. Rayondan mama gilə alıb göndərir. Amma qutardı. Bugün axırını günorta yeməyi pişirəndə işlətdim. Dedim mama onu göndərənə qədər hələlik bunu götürüm. Kentin qarğıdal yağını hələlik onu istifadə edəyərəm. Belə bunları tez yerləşdirim. Əynimi dəyişdirməmiş gəldim ki, bunlar əriməmiş. Bunları tez soyuducuya qoyum. Sonra əynimi dəyişdirərəm. İkisi də buzlamaya getməlidir. Qızlar ürək gecədir. Təzyiqimi ölçdüm. Baxdım ki, 110-un 65-ədir. Deyəsəm, mənim təzyiqim düşüb. Çünki başım ağırsa, hələ də buna baxıya yenə burada gəliblər, cücülər. Meyvə kəsili olanda həmişə gəlirlər. Da, ən nifrət elədiyim varlıqlardır. Hə, onu deyirdim də. Təzyiqim düşüb. Ölçdüm 100-110-un 65-ə. Yoldaşım deyir düşüb. Düzü gərək, mən heç vaxt təzyiqimi ölçmürəm. Bilmirdim də neçədir, neçə deyil. Nə bilim, dedi kofe düzəldi, heç kofe düzəltdim, bir dənə, o da yarımçıq, belə xoşlamıram da içməyi. Yenə də keçməyib üstünüzə canınızı sağlıq. Ona görə bugün heç düzəməli vlog çəkə bilmədim. Dünən də elə şaurmazat hazırlamışdım sizlə birlikdə. Elə bir şeylər eləməmişdim. Ona görə videomuz bugün biraz tərkibi az oldu, zəif oldu tərkibi belə deyim. İnşallah gələn videoda qəşək sizə gəzməli, əyləncəli bir vlog çəkmək fikrim var. Çünki planlarımız o yöndədir. Hələlik bugünlük məndən bu qədər olsun. Videomuz biraz qısa oldu. Arxasına da bir dənə tort videosu qoyaram. Yəqin ki, əvvəldən çəkdiyim tort videolarından siz keçin onu izləyin. Videonu da bəyənməyi unutmayın.